İzləyicilərimiz, iki qardaşa qismət olası əsl ev budur, Kupçalı özdə. İki qardaşa bax, qardaşın biri qalır orada, biri qalır orada. Və yaxud da ki, iki bacanaq, mehriban bacanaq var. Mehriban olmaq lazımdır. Biri orada, biri orada. Çıxdım, bacanaq elə nədir qoyub ortaqda da oynaya bilərlər. Zarafat edirəm. Hər vaxtınız xeyirli olsun hər birinizin. Bax, Kupçalı iki dənə evimiz satışa çıxıb. Məktəb harda? Nə qədər məsafə olar təqribi? Məktəb belə deyim də artıq 20 saniyə. Çıxdın düz yanındadır. Nə? Sonra? Sonra nə görsə? Bax məktəbə bax. Məktəbə bax, da. Baba, bax məktəb da bax. Hasarın o bir tərəfi məktəbdir. Hə. Əsas yola yaxın, məktəbə yaxın, marketə, bazara, av parka yaxın. İki dənə ev, üç otaq kupçalı. Bunda təmir gedir. Bunun həyətdə biraz böyükdür. Gəl bura. Bunun da həyətinə balaca maşın girər, xezbek maşınlar girər. Amma ehtiyac yoxdur. Evin qabağında yer var zaten saxlamaq üçün. Gəl daxil olaq içəriyə doğru. Kupçalı əla qiymətdir. 69 min. Mən yormuram ha, izləyicilər mənim üçün çox əziz. Çünki belə deyim də, biz izləyicilərimizdən pul qazanırıq, evimizə ruzi bərəkət aparırıq. Yəni, Allah hər birinizin köməyi olsun. Və burada yerləşir kladovkası. Artıq balon banka gəldi. Rayondan gəldi, qoyma belə keç. Elə yığ bura. Yığ bura. Burada zalıdır. Və nəzərinizə çatdırım ki, qoşadaşla inşa olunur. Qoşadaşla. Sənəd də kupçadır. Ən əsas odur. Və çöldə göstərdim. Bunun eyni krişazat deyil ha. Elə düşünərsiniz ki, eyni krişadır. Sənəd paylı mülkiyyətdir. Elə bir şey deyil. Ayrı-ayrı kupçaları var. Krişalar da ayrı-ayrıdır. Bu hissə mətbəx üçün nəzərdə tutulub. Bax belə səliqə. Tam izah edirəm ki, hamı bilsin. Qalxaq ikinci mərtəbəyə. Deməli belə. Məsələ nədir? Məsələ odur ki, ikinci mərtəbə bu belədir. Bir dənə səliqəli cəlüz vurulub bura. Hə, otaqların genişliyi ən əsasdır. Bax, bir dənə geniş otaq burada. Çox genişdir, həddindən artıq. Səliqəli. Qapıların ucu nə qəşəng maraqlı rəngi var. Bir dənə də geniş otaq burada. Bunu bunlar 4 otaq da eləyə bilərdilər. Amma geniş 3 otaq eləyiblər. Geniş. Bax, gəl bura. Baba, qardaş, həyətimi görsən, məktəbə bax. Ən ləzzət eləyəni budur, bax. Məktəb də, bax. Gördün məktəbi? Çıxdın, uşağa buradan peraşkını atırsan, götürür, yeyir orada. Yəni buradan çox rahatdır, çox gözəldir. İndi neyniyək? Almaq lazımdır. 69 min manat. Qəşəng qiymətdir. Özünüzə müğayət olun. Allah hər birinizə ev qismət eləsin. Sağ olun, salamat qalın.